Gördüğünüz bu məbəd sizə yaxşı tanışdı. Qazancı kilsəsidir Şuşa şəhərində. Demək, bu kilsədə baş separatçı erməni terrorçusu Arayik Arutyunyan son günlərində, yəni ermənilərin burada son günlərində Azərbaycan ordusunun əskərlərinin addım səsləri eşidilən zaman bax bu məbəddə şam yandırıb, güya ki, ermənilər üçün dua eləmişdi. Bax, həmin məbəd. Bunu da Qazancı kilsəsidir, bunu da ermənilər öz xislətlərinə uyğun erməni kilsəsi kimi təqdim edirlər. Əslində, tarixi mənbələr başqa faktları deyir. Burada bilirsiniz, həmin dövrlərdə Qarabağ xanlığın yarandığı dövrlərdə, ondan sonraki illərdə Rus əskərləri də olub, imperiya əskərləri və hərbiçilərin demək ibadət etməsi üçün inşa edilmiş məbəddir. Sonradan ermənilər təbii ki bunu bu məbədi də öz adlarına yazıblar. İndi Azərbaycan dövləti bütün tarixi memarlıq abidələri kimi, dini abidələri kimi bu kilsəni də demək təmir etdirir, rekonstruksiya olunur. Necə ki Şuşada digər dini abidələr kimi. Belə